tikililərin, abidələrin dağılma sürəti onları bərpa eləmək sürətindən qat-qat çoxdur. Yəni ki, bizim memarlıq irsimiz əriyir. Yəni Azərbaycanda bir neçə kənd var ki, həqiqətən onlar da qorunmalıdır, amma onların demək olar ki, heç bir statusu yoxdur. Yəni sabahları bu evlərin yiyələrindən biri bunu söküb yerində, məsəl üçün, hansısa bir sulu təpədə özü üçün dizayn elədiyi bir evi orada tiksə, heç kəs bunun qarşısını almayacaq. Yəni faktiki olaraq biz bunu itirəcəyik. Bu şəhərləri sizcə birləşdirən nədir? Bilənlər, xahiş edirəm, dəqiq bilənlər heç nə deməsin. Bilməyənlər ehtimal eləsə maraqlı olardı. Hərəsinin özünə məxsus bir memarlıq üslubu var da arası. Hə. Başqa? Şəhər üslubu, kompleks memarlıq, məsələn, Xınalı, İlisu. Aha. Çox. Hər iki cavab düzdür. Daha dəqiq isə rəsmi cavab, bunlar yaşanılan tarix memarlıq qoruğudur. Yəni, bunların statusu var, dövlət bunları mühafizəyə götürüb qoruq kimi, memarlıq qoruğu kimi. Yaşanılan tarix memarlıq qoruğunun digər abidələrdən fərqi, əsas fərqi odur ki, burada insanlar konkret olaraq yaşayır və eyni zamanda bu tikililərlə hansısa bir sıx münasibətdədir. Yəni, hansısa bir Nardaran qalası ilə və yaxud da ki, Ramanı qalası ilə və yaxud hansı türbə ilə insanlar birbaşa əlaqədə olmasa da, bu yaşanılan şəhərlərdə, yaşanılan tarix memarlıq qoruqlarında bütün, belə deyək də, həm maddi, həm qeyri-maddi mədəni irs bir növ əhatələnir. İndi dəqiqləşdirəcəm. Burada indi bizim bugünkü mühazirənin adıdır. Memarlıq irsi nədir? Bu, ola bilsin bir sikl oldu. İlk olaraq tarixi şəhərlərdən başlayaq. Azərbaycanda rəsmən 6308 abidə var. Yəni, internetdə qoyulan, yəni rəsmi 132 nömrəli sərəncama əsasən bu sayda abidə var. 29 dənə tarix qoruğu var. 11-i yaşanılan tarix memarlıq qoruğudur, digərləri tarix, mədəniyyət və s. Onlar, yəni atəşgah var. Məsəl üçün, o da qoruqdur, amma orada heç kəs yaşamır. Ancaq məsələ bundadır ki, dövlət hansısa, belə deyək də, tikililərə abidə statusu verir, hansılarasa vermir. Azərbaycan Respublikasında bunu konkret olaraq təyin edən bir qayda yoxdur. Yəni, bu konkret olaraq yazılmayıb da, yəni, hansı xüsusiyyətlərə əsasən bu tikili abidə ola bilər və yaxud yox. Ona görə də neçə tikili bizə memarlıq irsi kimi, belə deyək, yəni biz onları memarlıq irsi kimi qavraya biliriksə, vətəndaş olaraq, onların neçəsi rəsmi abidədir, neçəsi yox, mən dəqiq məlumat deyə bilmərəm, amma təxmini bu faizin ölçülərinə baxıb o subyektiv qiymətləndirməni görə bilərsiniz. Ənənəvi xalq memarlığı. Bu yaşanılan qoruqlar eyni zamanda bütün, belə deyək də, bütün dövlətlər, hər dövlət öz tarixi memarlıq ansambllarını çalışır qorusun. Burada bəziləri var. Məsəl üçün, bu soldakı Qrats şəhəridir, Avstriyada. Məsəl üçün, Qrats şəhərinin, bu tikililərin, bu qoruqların hamısı UNESCO ərazisidir. Yəni ki, tək daxili qanunvericiliklə yox, beynəlxalq qanunvericiliklə də qorunur. Məsəl üçün, nəyə görə Qrats ora əlavə olunub? Ona görə ki, yəni belə yazırlar, ən azı UNESCO-nun, belə deyək də, izahatında, Habsburqlar və orta əsr Avropa şəhərinin bir nümunəsi kimi. Bir də Habsburqların, belə deyək də, aristokratiyasının yaşadığı bir şəhər kimi. Bu Siena şəhəridir, İtaliyadadır. Bu 13-cü, 15-ci əsrdə formalaşmış bir bu şəhərin şəhər toxuması var və orta əsr İtaliya şəhərinin, belə deyək də, nümunəsidir. Bu solda aşağıdakı Turaf şəhəridir. 15-ci əsrdə salınıb. Ərəb, belə deyək də, memarlığının ərəb şəhər salmasının bir nümunəsidir. Sonra Safranbolu gəlir. Bu da Türkiyədə ticarət yolunun üzərində olan bir tarixi şəhərdir. Burada tacirlər olub və elə bir neçə əsr boyunca bu formada memarlıq sıx
formada memarlıq orada yaranıb. Sağdakı isə Yaponiyadan nümunədir. Yaponiyadakı nümunə çox maraqlıdır, çünki birbaşa şəkli ilə əlaqəsi var. Məhz bu kənddə adı biraz çətindir. Shirakawa Go and Gokoyama belə yazılır. Bu kənddə ənənəvi olaraq ipəkçiliklə məşğul olublar, necə ki şəkidə. Və sırf ipəkçiliklə məşğul olması üçün bunların evləri də o ipəyi yedizdirmək, ondan sonra onu açmaq və digər ipəkçilik üçün istifadə olunan belə deyək də proseslər üçün uyğundur bu evlər. İndi keçək bizim nümunələrdə. Azərbaycanda hansı növ ənənəvi xalq memarlığı nümunələri var? Başlayaq Ordubaddan. Yəni Bakıda gəzəndə siz görürsüz ki, belə Ordubad meyvələri satırlar da. Niyə məhz Ordubad meyvələri üçün? Maraqlıdır. Üstəlik nəzərə alaq ki, Ordubadın iqlimi də çox sərtdir. Yəni yayda 40 dərəcəyə qədər qalxır. Yəni qışda hardasa -20-yə qədər düşür və susuzluqdur. Ancaq Ordubadlılar əsrlər boyunca meyvə becərmək, onu qurutmaq, calamaq və idxal eləməyi öyrəniblər. Yəni həm də satıblar. Əkməkdən satmağa kimi bunlar elə bil ki, meyvə ilə dolanıblar da. Ona görə onların evləri də düzdamlı evləri, ondan sonra evlərin qarşısında həmişə adətən də tarixi evlərdə düz müstəvi olurdu. Harada ki, bunlar bu meyvəni qurudurdular. Və yaxud da ambar tikilləri olurdu, sırf meyvələri asmaq üçün. Və bu özü-özlüyündə bir Ordubadın özünə xas bir memarlığını formalaşdırıb. Çünki burada siz sağda kəhrizdir bu. Azərbaycanda tək-tük yerlərdə işlək kəhriz qalıb. Bu da Ordubaddakıdır. Bu 40 pillə kəhrizidir. Məsələ ondadır ki, Ordubadda həm də su problemi olub, yəni çox quraq bir yerdir və orta əsrlərdən yerin altı ilə bir neçə dənə kəhriz sistemi belə deyək də inşa ediblər. Kankanlar onları qazırdı belə yerin altında. Və indiyənə kimi bu işləyir və sırf bu kəhrizlərlə onlar o məşhur Ordubad meyvələrinin bağlarını suvarırdılar. Ordubadın xüsusiyyəti şəhər toxuması olaraq onun gildən, düzdamlı, taxta şəbəkəli və sıx küçələri ilə ifadə olunur. Bu Ordubad həm də şərq şəhəridir. Ona görə burada tikilinin, yəni həyətin daxili çox da görsənməməli idi də. Ona məhrəmlik deyirlər. Ona görə əsasən küçəni formalaşdıran portallar, hansılar ki, biz burada gördük və qapılar idi. Ona görə bunlar qapı orada yaşayan, qapının arxasında yaşayan insan haqqında hansı bir təəssürat da yarada bilər. Hər biri unikaldır və fərqlidir. Yəni mən gəzdiyim çox ölkədə olmamışam, amma bu tipdə, yəni hər bir elementi orijinal olaraq qapılarda qaldığını mən hələ ki görməmişəm. Yəqin ki var, amma bu bir xüsusi bir nümunədir. Bu da həmin o dəqqulbablardır. Buna dəqqulbab deyirlər. Bu onların ölçüləridir. Və bu da dəqqulbabların daha yaxından forması. Mən ehtimal edirəm ki, bu bilirsiniz, yəni insanlar ayrıca pul, sərmayə, vaxt ayırıb ki, bu dəqqulbabları düzəltsinlər. Ola bilsin ki, bu dəqqulbabın hər birinin səsi fərqli olurdu və ona görə kimin qapısı döyülürdü, onu səsdən insan, yəni ev sakini müəyyən edə bilərdi. Xınalıq. Səhv eləmirəmsə, Rasim Babayevin rəsmidir. Xınalığın bir stəkan formasında, belə deyək də, ruhunu burada əks etdirib. Yəni, buradan görə bilərsiniz soldakı xəritədən ki, Xınalıq tamamilə bir təpənin başında inşa olunub. Bu da onun strukturudur. Aşağıda isə real fotodur. Niyə Xınalıqlar belə yaşayırlar? Bunu binanın belə deyək də, xarici görkəmindən də rahat tutmaq olar. Çünki bunlarda damlar düz olub, damları terras kimi istifadə ediblər və ümumiyyətlə yerləşdiyi yer terrasvari olduğu üçün, çox mailli olduğu üçün bir evin damı olursa evin həyəti kimi də ola bilərdi, yuxarıdakı evin.
Üstəlik bunlar samanı yuxarıda saxlayırlar, çünki heyvandarlıqla məşğul idilər, hardasa bunları saxlamaq lazım idi. Həm üstdə saxlayırlar, həm də ki altda. Tikilinin altı isə tövlə kimi istifadə olunurdu. Bu o xınalıq evinin kəsimləridir. Aşağı sol tərəfdə alt mərtəbəni görürsüz. Orada məsəl üçün görə bilərsiniz ki, tövlələr də fərqli heyvanların saxlanması üçün bölünüb. Tövlə, yəni qoyunları ayrı saxlayırdılar, malları ayrı saxlayırdılar. Samanlıq da bir başqa otaqda idi. Yuxarıda isə siz görə bilərsiniz ki, tikililərin pəncərələri məsəl üçün çox kiçikdir, soyuq olduğuna görə, iqlimi çox sərtdir və ümumilikdə damı saxlayan sütun, taxta sütun və onun üzərində belə deyək də taxta tirlər qurulurdu. İndiyənə kimi də bəzi evlərdə bu ənənəvi elementlər qalıb. Şuşa. Şuşa, mən qısaca keçəcəm mövzuların üzərindən, çünki hər biri haqqında çox danışmaq olar. Ancaq biz ötəri keçək ki, nə qədər Azərbaycan memarlığı, ənənəvi memarlıq fərqli olduğunu qısa müddətdə görə bilək. Şuşa qala kimi formalaşıb, Qarabağ xanlığının paytaxtı və ilk olaraq bu xəritənin sağ tərəfində olan hissəsi yaşanılıb, ora salınıb və ikinci mərhələ olaraq o Şuşa platosunun bir pillə yuxarısına qalxılıb və orada 17 məhəllə formalaşıb. Daha sonra isə 20-ci əsrin əvvəllərinə o sarı qeyd olunan hissələr də tutulub və Şuşa öz inkişafında dayanıb. Ondan sonra Şuşanın belə deyək, inkişafında fərqli dövrlər oldu. 20-ci əsrdə Şuşanın başına çox işlər gəldi. Şuşada bir ev var, Zöhrəbəyovların mülküdür. Bu evdə Şuşanın ənənəvi memarlığında istifadə olunan demək olar ki, bütün elementlər bir fasadda görsənir. Və bu illüstrativ bir fasaddır. Yəni bina özü də bu formadadır. Siz burada görə bilərsiniz ki, məsəl üçün bu tikilinin hörgüsü, onun eyvanı, məsəl üçün daş tağları unikaldır və sırf Şuşaya məxsusdur. Nəyə görə Şuşa memarlığı belə deyək də daha gözə gəlimlidir də belə deyək. Ehtimal eləmək olar ki, Şuşanın öz əhalisi, yəni çox yaradıcı olub və onlar dövrün intellektualları olublar. Ona görə onların zövqləri də, yəni belə deyək, daha inkişaf etmiş olub, imkanları da olub və buna görə yerli aristokratiya öz evlərində fərqli belə deyək, memarlıq elementlərindən istifadə edirdi. Bu Şuşanın bəzi tikililəridir. Bir çoxu müharibə vaxtı dağıdılıb, bəziləri qalıb, indi hansısa formada bərpa olunur. Bu Şuşa ilə bağlı. Lahaç. Lahaç haqqında yəqin bilirsiniz ki, bu yəni misgərlik vətənində Azərbaycanda. Ancaq məsələ tək misgərlikdə deyil. Çünki Lahacın 7 dənə meydanı var və hər meydanı fərqli məhəllələrin mərkəzidir və hər məhəllə fərqli bir belə deyək, sənətlə məşğul olub. Dabaqçılar var idi, tacirlər məhəlləsi var. Bunların hamısı öz mərkəzini formalaşdırıb. Bu ümumilikdə o Lahacın belə deyək də ab-havasını yaradan şəkillərdir. Burada siz Lahacın əsas meydanlarını görə bilərsiniz. Burada maraqlı fakt odur ki, burada qırmızı göstərilən bir yer var da belə buranı deyim. Adətən turist gələndə sırf bu hissəni gəzir. Yəni o Lahacın məşhur küçəsi. Ancaq Lahac qoruğu və Lahac özü daha böyükdür və əsas küçədə gördüyümüz tikililər, gördüyümüz belə deyək, memarlıq ansamblı Lahacın digər yerlərində də var. Sadəcə onu gəzib baxmaq lazımdır və hər bir meydanda da öz məscidi var, bu həmin o məscidlərdir. Bu da ümumilikdə Lahacda istifadə olunan hörgü üsulu. Lahac seysmik yer olduğuna görə orada kətillər istifadə edirdilər ki, yəni zəlzələ olan vaxtı tikili tam dağılmasın. Yəni o antiseysmik kəmər
funksiyasını yerinə yetirirdi. Və hətta məsəl üçün praktikada siz özünüz də görə bilərsiniz, lahıca getsəniz, bəzi hissələr divarın hansısa bir hissəsi söküləndə onu rahat o kətilləri bərkidərək sırf o hissəsini söküb yenidən tikmək olur. Çünki yük paylanır kətillər vasitəsilə. Bu da 80-ci illərdə hazırlanmış bir ənənəvi lahıc evinin aksonometriyasıdır. Burada görə bilərsiniz ki, tikilin altında emalatxana və yaxud dükan kimi istifadə olunan bir otaqlar var və o cümlədən də kənarda var. Yəni lahıclılar həm satış, həm ticarət, həm sənətkarlıqla məşğul olduğuna görə onların həmişə bu tip küçəyə baxan ayrıca yerləşkələri olurdu. İlisu. İlisu bizdə İlisu sultanlığının mərkəzi olub və dağların yamacında belə sığınmış kiçik bir paytaxtdır. İlisunu səhv salmaq çətin olar, çünki İlisunun məsələn pəncərələri daha böyükdür. Ağ rəngdə niyəsə boyayırlar, səbəbini bilmirəm. Burada siz görə bilərsiniz, bu soldan ikinci şəkildə İlisunun son sultanı olan Danyal Sultanın evi ehtimal olunur. Bilmirəm, yəni yoxlanılmamış bir məlumatdır. Ancaq yəni evə girəndə həqiqətən də yəni sultan evi olduğunu hiss eləmək olur. Yəni çoxlu işləmələr var. Bu tağlar da həm oradandır, deyə buradakı. Və demək olar ki, hər tarixi tikilinin üzərində onun kitabəsi var. Kim tikib, nə vaxt tikib, kim tərəfindən sifariş olunub. İlisu evləri də çox da küçəyə baxmır. Ona görə onların tağları da, yəni Ordubad tağları kimi detallı olmasa da, o çətin, belə deyək də, istifadəsində çətin olan qaya çay daşından yığılıblar və bu tağların özünə məxsus asketikliyi var. Belə bir bu formada tağlar Azərbaycanda bir İlisudadır, bir də Sarıbaşda biz görə bilərik. İlisuda daha çoxdur. Şəki. Şəki bilirsiniz ki, dünya irs ərazisidir. Yəni 3-4 ildə ora daxil olunub. Şəkinin ora düşmə səbəblərindən biri Bax şəhər konsepsiyasına uyğun olmağıdır və ipəkçilik üzərindən qurulub. Yəni şəhərin iqtisadiyyatı ilk olaraq ipəkçilikdən başlayıb. Burada Şəkinin bəzi binaların elementləri var. Siz burada bu eyvanı görə bilərsiniz. Xüsusi diqqətlə işlənilmiş qapını görə bilərsiniz. Şəkini gəzsəniz, ümumiyyətlə Şəkinin fərqli məhəllərini gəzsəniz, kim gəzib yəqin ki bilir. Çoxlu sayda maraq doğuran tikililər var. Bunların bəzilərinin şəkillərini mən yığdım bura. Bu tacir mülkləridir. Əslində Şəkinin ən belə inkişaf eləmiş dövrü düşür 19-cu əsrin sonu, 20-ci əsrin əvvəlinə. O dövrdə Şəki bütün Çar Rusiyasının əsas ipəkçilik mərkəzi idi və bu ipəkçiliklə məşğul olan belə də iş adamları daha sonra onun ticarəti ilə də məşğul olmağa başlayırlar və tacir statusu alırlar, belə deyək. Və bu tacirlərin yəni belə imkanları geniş olduğuna görə bunlar başlayırlar özlərinə böyük imarətlər tikməyə. Bu imarətlər hələ də qalıb. Bir çoxu Sovet vaxtı yiyələrindən alınıb və belə deyək də hansısa bir inzibati funksiyalar verilir. Bəziləri məktəb olub, poliklinika, internat və s. xəstəxana. İndi onların bir çoxu atılmış vəziyyətdədir. Yəni bunlarla bağlı dövlətin belə deyək də planları var bunları bərpa eləmək. Amma nəzərə almaq lazım ki, bunlar uzun müddətdə atılmış vəziyyətdədir və bunların bəzilərini daha qaytarmaq mümkün olmayacaq. Bəzi tikililər bayırdan tam öz konstruksiyasını qorumuş kimi görsənir. Ancaq ciddi problemləri olan tikililər də çoxdur. Tacir mülkləri çoxdur və bu yaxınlarda elə onların varsa 40-ına abidə statusu verildi. Bunlarda danışmağın məqsədi. Biz bundan niyə danışırıq da? Yəni
Məqsəd nədir? Mənə elə gəlir ki, ənənəvi xalq memarlığı müasir Azərbaycan memarlığının mayasıdır. Yəni, əgər hansısa bir ölkə, hansısa bir dövlət, hansısa bir struktur, fərqi yoxdur, idealıdırsa öz identikliyini formalaşdırmağa, bunun üçün ən uyğun üsullardan biri memarlıqdır. Yəni, hər bir kiminsə evinə girəndə insan haqqında hansısa bir fikir formalaşdırma olur. Dövlətlər də elədir. Yəni, əgər hansısa bir ölkənin özünə xas bir memarlığı varsa, bu o ölkənin bir qürur mənbəyidir. Ancaq ənənəvi memarlığı biz necə müasir, belə deyək də, kontekstdə istifadə edə bilərik? Sualı yaransa, bu, belə deyək, slayda baxa bilərik. Burada 5 dənə T hərfi yazılıb, ərəb sözləridir. Ancaq kifayət qədər, belə deyək də, mövzuya aydınlıq gətirir. Biz həqiqi mənada ölkədə olan tarixi şəhərləri, ümumiyyətlə abidələri, ən əsaslı tarixi şəhərləri tədqiq eləməliyik. Bunun üçün sənədləşdirmə, daimi sənədləşdirmə aparılmalıdır. Pasportlaşma, inventarlaşdırma. Yəni, Sovet vaxtı bu proses aktiv gedirdi, düzdür, öz mənfi cəhətləri də var idi. Azərbaycan müstəqillik əldə edəndən sonra bu proseslərdə əhəmiyyətli dərəcədə zəiflik var, durğunluq müşahidə olunur. Tədris eləmək lazımdır. Məsəl üçün, mən Memarlıq Universitetində oxuyanda heç bir tarixi şəhər haqqında bu qədər əsaslı bir məlumat bizə verilmirdi və tanımırdıq və sırf işimizlə və səyahətdə olduğumuz dövrdə məlumatları əldə eləməyə başlamışıq. Düzdür, Sovet vaxtı dərc edilmiş, nəşr edilmiş bir neçə dənə maraqlı kitab var. O kitabları biz oxusaq kifayət qədər məlumat ala bilərik. 5-10 kitab var ki, hansılar ki, sırf xalq memarlığı haqqındadır. Yaxşı olar ki, yaxın müddətlərdə Azərbaycanın tarixi şəhərləri memarlıq kursu kimi tədris olunsun. Bu mövzuda formal olmayan konferensiyalar, simpoziumlar keçirilsin. Təhlil eləməliyik ki, bu qoruqları biz necə saxlamalıyıq? Hal-hazırda Azərbaycan qanunvericiliyi qoruqda nə olar, nə olmaz haqqında konkret bir cavab vermir. Yəni, qanunvericilik islahatına ehtiyac var, çox ciddi. Əgər qanunvericilik bizim, belə deyək də, hansısa bir cəhdlərimizə imkan vermirsə, deməli, bu cəhdlər olmur. Yəni, təməlində dayanır. Kontekstual memarlığı necə istifadə edə bilər? Yəni, tarixi məkanlarda biz nəsə layihələndiririksə, yəni memarlar və yaxud sifarişçilər ərazinin kontekstini, ərazinin ruhunu, memarlığını, materiallarını, miqyasını hiss eləmək vacibdir. Bu da yenə gəlir tədrisə. Çünki tələbəni ilk illərdən şəhərin bir orqanizm olduğu və o orqanizmdə nəsə əlavə eləməyin məsuliyyətini çatdırmaq lazımdır. Təbliğat vacibdir. Kütləvi informasiya vasitələri ilə nəşrlər olmalıdır, sərgilər olmalıdır. Və tətbiq, yəni tikililəri bərpa eləmək lazımdır, adaptasiya. Ən vacibi odur ki, tikilər işləsin. Yəni boş qalmasın. Və yaxud da ki, bərpa eləyib hansısa bir, sadəcə muzey. Yəni nə qədər muzey ola bilər? Nə qədərsə lazımdır. Ancaq daha fərqli yöndə istifadələrə açıq olmalıyıq dövlət olaraq. Və tarixi şəhərlər, ümumiyyətlə, sadalanmayan başqa bir şəhərlərin də hər birinin memarlığına nəsə bizə əlavə eləyiriksə, bu hansısa bir formada tənzimlənməlidir. Yəni sırf ancaq hündürlük və sıxlıq, tikinti sıxlığı əmsalı ilə biz heç vaxt şəhərlərin belə deyək də obrazlarını qoruya bilmərik. Sadalananlar başlayandan sonra bununla bağlı dövlət proqramları daimi olmalıdır. Mənə elə gəlir ki, daimi olmalıdır. Çünki tikililərin, abidələrin dağılma sürəti onları bərpa eləmək sürətindən qat-qat çoxdur. Yəni ki, bizim memarlıq irsimiz əriyir. Belə. Öz təcrübəmdən bir neçə kəndin ilk öncə sadalanan tarixi şəhərlərə aid etmək istərdim. Yəni gələcəkdə
yəni Azərbaycanda bir neçə kənd var ki, həqiqətən onlar da qorunmalıdır, amma onların demək olar ki, heç bir statusu yoxdur. Yəni sabahları bu evlərin yiyələrindən biri bunu söküb yerində məsəl üçün hansısa bir sulu təpədə özü üçün dizayn elədiyi bir evi orada tiksə, heç kəs bunun qarşısını almayacaq. Yəni faktiki olaraq biz bunu itirəcəyik. Yenə də biz qayıdırıq qanunvericiliyə. Bu Sarıbaş kəndidir. İlisu şəhərindən, qəsəbəsindən 8 kilometr məsafədədir. Sarıbaşın həm bəxti gətirib, həm gətirməyib. Məsələ bundadır ki, Sarıbaşa normal yol yoxdur və UAZ maşınları ilə getmək olur. Yolsuzluq maşını ilə. Və nə vaxtsa dövlət ora yol çəkəcək. O yol çəkəndə, yəni biz dövlət olaraq, cəmiyyət olaraq o Sarıbaşı dağıdıb başqa bir, yəni ki, digər yeni qəsəbələr formasına salacağıqsa, onda heç nə, yəni poyuz getdi. Ancaq yol çəkilənə qədər biz gərək Sarıbaşa hansısa bir status verək və Sarıbaşı aktiv formada qorumağa başlayaq. Çünki təcrübə onu göstərir ki, harasa yol gəlirsə, insanlar başlayır müasir materiallardan çox istifadə etməyə. Tuğ kəndi var, Qarabağdadır. Bunun da özünə məxsus tarixi memarlığı var. Xocabənd rayonundadır və Sulud. Sulud da ki, Baskal kəndinin yaxınlığındadır və Baskal-Lahıc memarlığının bir, belə deyək də, nümunəsidir. Bu qədər. Mövzu çox böyükdür, ancaq qısaca belə.